tarixdə Gəncənin adı dəfələrlə dəyişdirilib. Şəhər illər boyu Abbasabad, Yelizavetpol, Kirabad adlarını daşıyıb. Eradan 1-ci əsrində Gəncənin adı Qancaq gəlirdi. Süryani tarixçisi Stepanos, yəni ilk dəfə olaraq Qancaq adını götürür və pəhləvi dilindən bu sözün mənası xəzinə mənasını verir. 569-cu ildə Gəncə yenidən bərpa olunanda, yəni belə deyə bilərik, Xosru və Nuşirəvan tərəfindən və bu zaman Gəncənin adı artı yenə də Qancaq, bəzi mənbələrdə isə Cənzə getməyə başladı. Məziyyədlərin bərpasından sonra 859-cu ildə Gəncəni Cənzə adlandırırdılar. Hətta 12-ci əsrə qədər bir çox ərəb dilli Gəncəli alimlər vardı ki, onların familiyasının arxasına Əl Cənzi deyirdilər. Azərbaycanda feodal dövlətləri yaranandan sonra Gəncənin adı, yəni şəhərimizin adı ilə yenə Gəncə olaraq çəkilməyə başladı yerli dildə. Və düz 17-ci əsr, yəni 1606-cı ilə qədər bu ad Gəncə olaraq da keçirildi. Səfəvi dövləti Osmanlı qarnizonunu Gəncədən qovub və şəhəri Şah Abbas tərəfindən əhalisi köçürdüləndən sonra yeni bir şəhər tikildi. Köhnə şəhərdən hardasa bir 6-7 kilometr qıraqda və həmin şəhərin adı Abbasabad qoyuldu. Amma maraqlı bundan ibarətdir ki, bu ad El Abbasın da ölümünə qədər çəkdi. 1804-cü ildə bilirsiniz, yanvar ayında Gəncə şəhəri böyük müqavimətdən sonra Rus ordusu tərəfindən işğal olundu və Ruslar Gəncənin adını Yelizavetpol deyə dəyişdilər. Rəsmi olaraq 1918-ci ilə qədər Gəncənin adı Rus siyahı almalarında Yelizavetpol deyə gedirdi. 1918-ci ilin iyul ayında Cümhuriyyət devrində bilirsiniz ki, böyük problemlər, proseslər başladı Azərbaycanda. İslahatlar aparıldı və bu islahatlardan da biri Gəncə adının yenidən öz doğma şəhərinə, Yelizavetpol əvəzinə qaytarılması oldu rəsmi sənədlərdə. Ancaq bu hadisə hardasa 35-ci ilə kimi getdi. 35-ci ildə bir növ Kirovun öldürülməsinə xatirə olaraq mı, ya başqa səbəblərdən mi, güya ki, Gəncə ziyalılarının müraciəti əsasında Gəncə şəhərinin adı Kirovabad olaraq dəyişdirildi. O zamanlar Gəncənin adını bərpa etmək böyük cəsarət tələb edirdi. Sovet hakimiyyəti dövründə ümumiyyətlə tarixi adların bərpası tək Azərbaycanda yox, ümumiyyətlə türk xalqlarında çox böyük problemlər yaşadırdı. Və 50-ci illərdən başlayaraq artıq Gəncənin ziyalıları və Azərbaycan ziyalıları yavaş-yavaş bu məsələləri qaldırmağa çalışırdılar. Özü də bu çox böyük riskə başa gəlirdi. Niyə? Çünki o vaxt Sovet hakimiyyəti dövründə belə bir şey vardı. Ziyalı əgər belə bir fikri qaldırırdısa, onu hesab eləyirdilər ki, o ideoloji səhv eləyib. Və bu səhvdə ona çox baha başa gəlirdi. İgid və mərk Gəncəlilər illərlə Gəncənin adının özünə qaytarılmasını çalışıblar. Xalqın ziyalılarının, eləcə də mütərəqqi fikirli insanların təkidi ilə 54 il sonra 1989-cu ilin 30 dekabr tarixində Gəncə şəhərinin adı yenidən bərpa edilib. 1989-un fevralında Kirabad şəhər sovetində bu məsələ qaldırıldı yenidən. Hətta xüsusi bir rəisi də, məruzəsi də təyin olundu. 29 noyabrda ikinci dəfə bu məsələ qaldırıldı, imza toplanıldı və Azərbaycan SSR Ali Sovetinə göndərildi. 30 dekabrda artıq Gəncənin adı dəyişdirilmişdi rəsmi qanunla. Azərbaycan Sovet Sosialist Respublikasının Ali Sovetinin rəyasət heyəti bu qərarı təsdiq etdi. Qərarda deyilirdi. Kirabaz şəhərinin Gəncə şəhər adlandırılması haqqında Azərbaycan SSR Ali Sovet Rəyasət Heyətinin fərmanı, Gəncənin tarix adını bərpa etmək haqqında şəhər vətəndaşlarının, əmək kollektivlərinin və Respublikanın geniş ictimaiyyətinin çox saylı müraciətini Kirabaz Şəhər Xalq Deputatlar Sovetinin xahişini nəzərə alaraq və Azərbaycan Sovet Sosialist Respublikasının Konstitusiyasının 114-cü maddəsinin 18-ci bəndinə uyğun olaraq Azərbaycan SSR Ali Sovetinin rəyasət heyəti qərar alır. Kirabaz şəhəri Gəncə şəhəri adlandırılsın. Bir dəfə sessiyada bu hadisələr cərəyan eləyəndə məsələ qaldırıldı ki, yəni Rus imperiyasından qopmaq məqsədi ilə şəhərin qədim adını özünə qaytarıq. Təklif elədi Çingiz müəllim ki, sessiyada belə bir təklif var, bunu müzakirə eləyəcəyik. Müzakirədən sonra deməli səhv eləmirəmsə Nüşabə xanıma tarixçidir, səhv eləmirəmsə. Yəni havalə olundu ona ki bu məsələ ilə məşğul olsun. Az bir vaxtda
məsələ hazırlandı, sesiyə çıxarıldı və qərar qəbul edildi ki, Gəncənin adı, qədim adı özünə qaytarılsın. Biz də sesiyada demək olar ki, tam tərkibdə qəbul elədik bu qərarı və Gəncənin adı özünə qayıtdı, qədim adı. Çox sevindik, çox şad olduq. Yəni, şəxsən mən də sevinirəm ki, bu işdə, o məsələdə mənim də az da olsa zəhmətim olubdur. 1990-cı ilin yanvarın 2-sində Gəncə adının yenidən bərpa olunması münasibəti ilə Gəncədə təntənəli iclas keçirilib. Ümumi cəmaatın əhval-ruhiyyəsini hiss elədik ki, sevinirlər. Beləliklə, vətənpərvər insanların illərlə uğrunda mübarizə apardığı bu yolda təzyiqlərə məruz qaldığı bir arzu sonda uğurla nəticələnib.